Gemimiz yukumuz biriydi. Şakir dedi hamımızın adına. Ele bil ki boyumuzda eyniydi. Aman Allah ne hoşbahtik biz onda. Bir müellim töhmetiydi derdimiz. Bir töhmetten için için yanırdı. Hele onda bilmedik ki bunu biz. Bir gün nece hasret ile anırız. Dünya hele bizim için nazlıdır. Minar suyla alışırdı yanırdı. Özümüz biz hamdan ağırlı. Özümüzü ne bekleyen sanırdı. Mektep illeri ömrümün en şirin duygulu kaygısız günleri. Her anı bir ömre beraber sevildi günleri. En temiz arzulu günleri. Mektep illeri ömrümün en şirin duygulu kaygısız günleri. Her anı bir ömre beraber sevildi günleri. En temiz arzulu günleri. En temiz arzulu günleri. Hey! Mehmet tamam elimi istedin diyesin. Mektep illeri ömrümün en şirin arzulu kaygısız günleri. Her anı bir ömre beraber sevildi günleri. En temiz arzulu günleri. Çünkü bazı oğlum mezun günü bir gün onu mektepte koyup gelmiş ama tebrik ederim bütün mezunları. Şimdi mikrofonla öyle danışır sanki o toylarda olur ya teze toy aparan teze toyda okuyan müğendiler. De mikrofon ellerinden koymalı hiç yani çalışırlar ki mikrofonlarda kalsın birden kimsenin altına. Sabahınız hayır olsun. Sabahınız hayır olsun. Ay herkesin sabahı hayır olsun. Bugün doğrudan da o heyecanı hissettik. Mektəblərin yanından keçə-keçə Arif müəllim. Desin, bilməm, son zəngiz neçə il bundan qabaq? Olmayıb son zəngim. O uşaqların elə orada sağlar. Olmayıb Arif müəllimin son zəngi. Kədərli olur məndə. Aaa! İnandırım sizi ki, elə bilirəm ki, arada indiki son zənglərlə də o vaxtki son zənglərin arasında dünya qədər fərq var. Amma o duyğu biraz daha müasirləşib. Amma bu duyğu, bu his, yəni eynidir. Eynidir. O ki, balaca uşağı çiynlərini alıb, o zəngi çaldırırdılar orada. Hə, orada son zəng çalınırdı məktəbdə. DJ, indi DJ. Bizon. Bizonda reklamı gelir. Bizon, yox, bizon içirlər, bir də planşet əllərində. O vaxtı bizdə yox. Da planşet deyəndə, heç mən bilmirdim ki, planşetin başqa adı da var. Hay Arif müəllim, o dəqiqə bilinir ki, son zənginiz olmayıb. Mən təbrik edirəm. Bütün artıq məzun adını almış bizim məktəblilərimizi. Neçənci ildə bitirmişsən məktəbi? 2011-də. Ay Allah. Dünənin uşaqları. Bacın oğlu da bugün bitirir. Can, təbrik edirəm. Təbrik edirəm. Salamlayıram hamısını. Sən neçə cildə bitirmişsən? 22 min. Təzə bitirmişsən.
40 il bundan qabaq. Yox. 17-də. 17-ci ildə. Aman Allah. Bir dənə deyəsən ötən əsrdən burada olan mənəm. Yox. 2002-ci il. Bütün məzunları salamlayıram burdan, bütün məktəbimizi salamlayıram burdan. 20 nömrəli məktəbin müəllim heyətini, bütün kollektivini bugün orada da son zəngdir. Düzdür, binamız dəyişsə də, daha da gözəlləşsə də, müasirləşsə də, təmirdən çıxsa da, bizim bütün ailəmiz orada təhsil alsa da, bugün o həyəcan eynidir. Hər bir yerdə eynidir. Valideynlərin həyəcanı iki qat artır. Çünki bilirsiniz, məktəbin bitişi ilə də ali məktəblərə daxil olmağın da həyəcanı bir tərəfdən insanı bürüyür. Gələn il mən də o hissi yaşayacağam. Və indidən o tərpənişləri artıq hiss edirəmdir. İnsan bütün ruhu tərpənir. Bütün gənclərimizə uğur olsun. Son zəng günümü elə xatırlayıram ki, dünən kimi xatırlayıram. Elədiyimiz bütün səhvlərə görə müəllimlərimizdən üzr istəmişdik. Həmin gün çox maraqlıydı. Qızlar çalışırdılar, özlərini görsətsinlər artıq bir belə gənc qız abı havasında. Və indi bilmirəm, dəbdi yoxsa yox. O vaxtı avtomobillə özünü göstərə-göstərə gələn 11-ci siniflər, oğlanlar, nə bilim, yolda heç tərəfdarı deyiləm. Mən o köynəyi. Bir müddət saxlayandan sonra necə oldu, yoxa çıxdı bilmədim. Mən yəni, mən vəfalı ola bilmədim o köynəyə qarşı, nə yalan deyim. Hə, sevgi etirafları filan yazılırdı köynəklərimizə. Bəh, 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 bəh. Sabah da qurtuluş günüdür, bəli. Bugün qeyd edəcəyik biz həm də o günü. Buradan bir daha salamlayıram bütün müəllimləri. Kövrələn müəllimləri, sevincinin həddi hüdudu olmayan müəllimləri ki, nəhayət ki, bu sinifdən canımız qutarır. O başı bəlalı sinifləri, çünki hər məktəbin özünün adla tanınan sinifləri olur ki, o qədər dəcəlliklər edirlər ki, təbii ki, bu da normal bir haldır. Çünki məktəb məhz o xatirələri ilə yadda qalır. Məktəb illərini heç birimiz heç bir zaman da unutmarıq. Buradan mən elə öz sinif yoldaşlarımı da ürəkdən salamlayıram bir daha, eşq olsun hamısına. Nə yaxşı ki, bugünkü gündə də artıq tapışmışıq və bir qrup açmışıq. WhatsApp çıxardan Allah bütün ölənlərinə rəhmət eləsin. Heç olmasa ən azından o qrupda danışırıq, yazışırıq, artıq bir-birimizin övladlarının toyuna dəvət alırıq. Nə qədər kədərli olsa da, bəli, bu bir faktdır ki, artıq o illəri biz çoxdan geridə qoymuşuq. Hər kəsə uğur arzu edirəm. Hər kəsə uğurlar olsun və biz səhərimizə başlayırıq. Yeri gəlmişkən də, bugün qonaqlarımızın içərisində Rüfət Axundov da var. Amma son zəngə gedib adam. Səhər durub son zəngə gedib. Gözləyirəm, görüm o son zəngi nə vaxt bağlanışını eləyib yanımıza gələcək. Gəl Ayxur Aman, xoş gəldin. Salam, xoş gəldin Ayxur Aman. Xoş gördük. Bu istinin günündə bircə sənlə Xuraman biz bu dəniz mövsümünü aça bilsəydik. Sabahınız xeyir. Əlimdə su ilə gəlirəm. Aydınlıqla gəlirəm. Aydın olsun günün. Yaxşı. Sabahınız xeyir. Bugün son zəngdə həyəcanlıyıq. Hə, çox həyəcanlıyam əslində. Düzdür, belə deyim də, yaxınlarımın, doğmalarının, övladlarının son zəngidir. Amma düşünürəm ki, inşallah Əlişqanın son zəngi olacaq. Əlişqan son zəngi. İnşallah mən də o həyəcanı bir ana kimi yaşayacağam. Yaşayan valideynlərə hamısını təbrik edirəm. Əziyyət çəkiblər, övlad dünyaya gətiriblər və bugün onların bəhrəsini görürlərsə, nə xoş o valideynlərə. İnşallah mən də o valideynlər sırasında olum. İnşallah olacaqsa, təbii ki, olmayasan. Çox gözəl bir hissdir. Mənim o hissi yaşamağıma bir addım qalıb. Hə, gələr bilmirəm. Həndi gələr bilmirəm mən buradan həyəcanları keçirəcəm. Oy, oy, oy. Bəli. Uğur olsun hər kəsə. Hər kəsi yolları açıq olsun. Ha, amin. Allah hər kəsin yolunu açıq eləsin. Bugün yenə tərəvəz görürəm. Bugün tərəvəz, bəli. Mən bilirəm ki, sən ət görəndə belə olursan, istəyirsən məni boğasan. Mən də dedim ki, o, belə deyim də, o vəziyyətdən özümü çıxarım. Mərci şorbası, kartoflu, köklü, mərcili, bol nanəli, yüngül. Onlar o mərcinin içində buz ataq yiyəndə.
Buz? Niyə? İstidir də olsun, isti yemək olmasın, olsun səhər. Can, sənə mütləq istirahət lazımdır. Mütləq. Özə buzlu, Antarktidaya səni göndərmək lazımdır. Mütləq istirahət lazımdır, artıq bunu yəni doğrudan hiss edir. Geri gəlmişkən də sabah səhər inşallah yenə ARB ekranda olacaq. Mhm. Xoş qədəm xanımın efirində. O inşallah. Hə, indi görək orada nələr danışacaq. Hansı söhbətlərin üstü açılacaq. Bunu bəri başdan belə yüngülvari də olsa söyləyim. Orada çox-çox gözəl bir qızımız əyləşib. Yaxasında gülü ilə, çiçəyi ilə. Yanında da çox-çox cavan bir oğlan əyləşib. Bir neçə dəqiqədən sonra dəvət edəcəm gözəl bir xanımla. Artıq yavaş-yavaş musiqiyə keçmək istəyirəm. Gül onun yaxasındadır, bax, mənim də kəmərimdədir. Xəyali Manafzadə gəlir, Qafarzadə gəlir və xəbər ətlərimiz başlayır. Yarımsan, yarım. Hay Can. Can, hoş gəldin. Təzə mahnıdır mı mahnı? Ya, artıq bir, təxminən bir ilə yaxın olar. İfa etmişəm. Aa, biz nə işitməmişik bəs? Arif müəllim o dəqiqə kökləndi mahnıya. Sabahınız aşkım deyir. Sabahınız xeyir olsun. Ekran qarşısında bizi izləyən bütün tamaşaçıları salamlayıram. Sabahımız xeyirli, uğurlu açılsın inşallah. Ay inşallah. Can. Yaxanda çiçəyinlə, gülünlə sabahımız mütləqdir ki, xeyirə açılmalıdır. İnşallah. Hoş gəldin. Hoş gördük. İkinci ildə bitirmişsən məktəbi. Mənim bugünkü mövzum. 2014-cü ildə. 2014-cü ildə. 2014-cü il mənə o qədər yaxın görsənir əslində. Amma 2024-dəyik də. 10 ildə. Vaxt tez gəlib keçir də. 10 il. Əslində ömrümüzdən gedir. Ömrümüzdən gedir dəqiqələr də, saniyələr də. Amma hərdən qədrini bilmirik. Yaxşı qulaq asay, onda 2002-ci ilin üstündən neçə il keçir? Tez hesabla mənim belə cəlb işləmir beynim. 22. 20. Gəl bacı, keç əyləş. Hoş gəldin. Çox səfalar gətirdim sən. Xoş gördüm. Canım qızım mənim, əyləşin. Ay qız, 22 il nədir? Mən dünən bitirmişəm məktəbi. Bəli, elə hiss edirəm özümü. İndi görün, İbrahim Borçalı neçə il bundan qabaq bitirib məktəbi. Ay, qız canım. Nə olub ona maşla deyil, əhəmdülullah. İnsanlar var. Əslində bir şey deyim, çox qəribədir. Sən arada köhnə şəkillərimə baxanda heç fikir verirsən ki, o vaxt yaşlı olmuşuq, indi cavanlaşmışıq. Mən baxmıram ümumiyyətlə. Mən valla zümrüt nə köhnə şəkillərə, nə köhnə video çaxlarına, heç nəyə baxmıram. Çünki bilirəm, baxsam çox pis olacam. Elə bu indiki zamanımla barışıram, reallıqla yaşam. Onlara baxıb xəyallar qurmaq, ay təzdən o illərə köklənmək yox qəti mənim. İnandırım səni ki, heç kövrəlmirəm köhnə şəkillərə baxanda. Əksinə. İndi özümü daha gənc, daha gözəl hiss edirəm də Allah kosmetoloqlarımızın, həkimlərimizin canını sağ eləsin. Yo, mən sənə bir söz deyim, dəfələrlə kosmetoloqa gedə bilərsən. Dəfələrlə ən peşəkar həkimlərin, belə deyim də, əlinin altına keçib plastik cərrahi edə bilərsən, əgər sənin daxilində, genetikanda o yoxdursa, apar qaytar. Əgər o varsa, bir az da gözəlliyi və gözəlliyi gələcək. O da ki, bariz nümunə bugün əlimizdadır. Düzdür əslində, valla. Ürəyin gözəldirsə, gözünün içi gülürsə, həyatı sevirsənsə, yaxşamağı sevirsənsə, onda sən... Min dənə həkim gəlsin. Kim gəlsin? Min həkim gəlsin. Hə, inandırım ki, həkimin əməliyyata gedəndə belə, misal üçün, hərdən xanımlarımız var, yazırlar, soruşurlar ki, filan prosedurdan sonra, misal üçün da, siz necə tez ayaqlanırsınız, necə tez ayağa qalxırsınız, amma bizim yaramız hələ sağalmır və s. və ilaxır. Hər dəfədə mən bunu izah eləyə bilmirəm ki, sən özün o qədər daxildən rahat olmalısan ki, o qədər inanmalısan ki, gözəlləşdiyinə inanmalısan, həkiminə güvənməlisən, yəni doğrudan adamın daxilindən gəlir o. Bugünkü gündə, məsələn, indi deyirsən, tətilə ehtiyac var. Doğrudan da son günlər məndə əməli başlı unutqanlıqlar da yaranıb. Və mən bunu bilirəm, yorğunluğa köklüyürəm. Səbəbin də o olduğunu bilirəm, yaxşı bilirəm. Amma əgər mən bugün özümü xəstə kimi aparsam,
halsız, halsız olanda da halsızlaşıb yerimdə uzansam desəm, vay ölürəm və salam içəri gedə bilmirəm. İnan mənə ki, iki qat xəstələnərəm. Biz beyin olaraq, şuur olaraq, indi bu mən çox adamı şamil etmirəm, daha çox xanımlarda elədi, daha çox xanımlarda elədi. Bəylər tez yorula bilərlər, tez xəstələnə bilərlər. Oy. Ki tez evdə arvad ona baxsın, ana ona qulluq eləsin, nə bilim qaynana ona qulluq eləsin və s. və ilaxır. Amma biz yazıq. Biz xəstələnsək də, nasaz olsaq da, problemimiz olsa biz yenə ayaq üstəyik, biz özümüzü yaxşı göstərməliyik ki heç nə yoxdur, problem yoxdur. Biz axı xanımıq, bizim alnımıza yazılıb o cəfakeşlik, o əziyyət. Məsuliyyət də var da, biz də o övlada baxmalıyıq. Biz o ərə baxmalıyıq, qaynanaya baxmalıyıq, anaya baxmalıyıq və s. Elbəy bu sözü dedi, cənnət anaların ayağı altındadır mövzuya aidiyyatı olmasa da gözəl onu yekunlaşdırdı. İbrahim Borçalı gəlir bu mövsümdə ilk dəfə xəbər ətərə günü gündən cavanlaşan oğlan. Azərbaycan yerimdir, dolma əziz yerimdir. Neynirəm özgəyini, Qarabağ vətənimdir. Mərd oğlular, qızılar, Azərbaycanın parlayan ulduzu var. Azərbaycanın mərd oğlular, qızılar, Azərbaycanın parlayan ulduzu var. Azərbaycanın. Sizin kimi də oğulları var Azərbaycanın, eşq olsun hər birinizə. Arif mənim sizi demirəm de, sizi onsuz da biz qazanmışıq Azərbaycan olaraq. Hoş geldin. Qadınalarım, səfalar üzündən gülü şəhsi olmasın. Xuraman hanım sizdə illər dostumuz. Çox sağ olun. Xuraman görəndə gülürəm belə. Sevinirəm. Mən də qarşıldım. Gözəl aurası var ona görə, gözəl aurası var. Elə biz Xuramanı tanıyanın bu arada olduq. Çox sağ olun, qarşılıqlıdır. Ürəyi təmizdir. Sizin də auranız gözəldir. Qadanalarım, bu Borçalı mahnı 24 ilin kaset dövrünün deyirəm, o illər məktəb belə idi, belə idi. O kaset dövrünün mahnısıdır. Albom kaset dövrünün, yığırdıq başa elbdər. Onu təzələdim və özümə borç bildim ki, Qarabağın qayıtmasını onun içinə salın. Gözəl. Nə gözəl, nə gözəl. Bax, o hissəni ora əlavə etməsəydin, deyəcəkdim ki, o aranjmanlar köhnə səsində oxuyursan. Sən Allah. Cavanlıq səsində oxuyursan. Qadanalarım, həmişə üzün gülsün. İllər dostumsan. Hələ sən dəcə Moskvaya ailə qurub getməmişsən, səni tanıyıram. Danışma deyil, mövzuları sağ ol. Xoş gəldin. Çox dərinə getmə. Çox dərinə getmə. Çox dərinə getmə mən, çünki o 22 ildən, 22 il söhbətindən sonra mən artıq getmişəm. Getmişəm o tərəfə, gələ bilmirəm bu tərəfə. Hər ikiniz də xoş gəldiniz. Sağ ol, qadınım. Bugün doğrudan da gözəl, şən, bir tərəfdən də kədərli bir gündür. Hamının özünə xas xatirələri var. Fikirləri var. Azca da olsa bu mövzudan da danışacaq təbii ki qonaqlarımızla. Qısa aradan sonra qayıdırıq. Tamam, qısa ara. 15 iyun Milli Qurtuluş Günü xalqımızın və dövlətimizin taleyində dönüş anı. Azərbaycan tarixinə qızıl hərflərlə yazılan bir gündür. Bu tarix məhz Azərbaycan xalqının xilaskar oğlu, bütün mənalı ömrünü öz xalqına həsr eləyən görkəmli siyasətçi, dövlət xadimi, müasir və müstəqil Azərbaycanın banisi, ümumi lider Heydər Əliyevin adı ilə bağlıdır. Biz azadıq, biz müstəqilik, biz sərbəstdik, biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. 1993-cü ildə Azərbaycan dövlətçiliyinin ən ağır sınaqlarla qarşı-qarşıya qaldığı bir vaxtda xalqın təkidi və istəyi ilə iyunun 15-də Heydər Əliyev Azərbaycan Ali Sovetinin sədri seçildi və böyük risklərə baxmayaraq bütün məsuliyyəti öz üzərinə götürərək xalqın müqəddəs qurtuluş missiyasını böyük məharətlə yerinə yetirdi. Mənim həyatımda, fəaliyyətimdə yalnız və yalnız Azərbaycanın müstəqilliyinin qorunub saxlanmasına, ölkəmizin bu ağır vəziyyətdən qalxmasına həsr olunacaqdır deyən Ulu Öndər ölkədə vətəndaş həmrəyliyini, sabitliyi son dərəcə vacib sayırdı. Əlbəttə, bu sabitliyin mənbəyi Azərbaycan xalqının öz liderinə sonsuz etimadı və dəstəyi olub. Ulu Öndər məhz bu sevgiyə, dəstəyə arxalanaraq bütün tale yüklü məsələləri hər zaman peşəkarcasına həll eləyib. Bizim üçün tarixi amil var, Azərbaycançılıq.
Bugün Ulu Öndər Heydər Əliyevin siyasi ideoloji kursu keyfiyyətcə yeni müstəvidə davam etdirilir. Prezident İlham Əliyev xalqımızın milli maraqlarını beynəlxalq miqyasda təmin etməklə, Azərbaycanın inkişaf strategiyasını uğurla həyata keçirməklə, müstəqilliyimizi möhkəmləndirməklə, dövlətçiliyimizi qüdrətləndirməklə Heydər Əliyevin ideyalarını yaşadır, inkişaf etdirir. Bugün hər bir azərbaycanlı ölkəmizə rəhbərlik etdiyi bütün dövrlərdə xalqına ləyaqətlə xidmət göstərən əbədi yaşar lideri Ulu Öndər Heydər Əliyevi böyük rəhbət və ehtiramla yad edilir. Və bu, hər zamanda belə olacaq. Hər bir insan üçün onun milli mənsubiyyəti onun qurur mənbəyidir. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən azərbaycanlıyam. Bəli, gənclərə olan o böyük sevgisi ilə, gənclərə olan rəğbəti ilə, gənclərimiz üçün və ümumi gənclik üçün yaratdığı və bizim üçün qoyub dünyadan köçən bizim ümummilli liderimizin elə o sözlərində də deyildiyi kimi həm müstəqilliyimiz, həm bu müstəqilliyimiz uğrunda elə savadlı gənclər döyüşdü. Müstəqilliyimiz uğrunda savadlı gənclər qurban verdik. Müstəqilliyimiz uğrunda bugün təhsilimizdə hər bir yerdə artıq biz o gəncləri görürüksə, bax bu xeyir duanı elə bizə hamıdan birinci ümummilli liderimiz vermişdi. Nə xoş bizə ki, biz məhz onun dövründə olmuşuq. Nə xoş bizə ki, o dediyi hər bir kəlmə bugün o vaxt gənc olan və düzgün siyasəti də bugünkü gündə bizə aşılayan, o düzgün siyasətlə də xalqımızı irəlilədən övladının da o uğurları da addım və addım göz önündədir. Eşq olsun Azərbaycanımıza, eşq olsun ki, biz azərbaycanlıyıq və elə savadlı gənclərə də ehtiyac var, həmişə də olacaq. Gəncliyimiz gözəldir, gənclərimiz doğrudan da fərqlidir və dünyada da elə istər sənətində, istər səhnəsində, istər idmanında, istər həkimliyində, nə bilim, vəkilliyində, istər aşbazlığında, hər bir sahəsində, hər bir peşəsində bugün gənclərə o qədər önəm verilir ki, dünyada da bizi tanıdan məsələ gənclərimizdir. Hər kəsin yolu açıq olsun. Bu xoş günlər də bir-birinin ardınca davam edir. Bizə də nə xoş ki, bugün efirdəyik, düzü sabah efirimiz olmasa da. Bu özəl günləri məhz bugün canlı efirimizdə də qeyd etmə şansı bizə gəldi, çatdı. Nə gözəldir ki, mən məktəb illərində gözüm açanda atam 12 uşaq böyütdü. Bu tütünçülük fabrikasının sədri işləyəndə. Mənim daim da orada kolxoz müdürü olubdu. Daimin evinə getmişəm. Atam bizim evdə Heydər Əliyevin böyük bir şəkili olubdu. O ilk dönəmində Moskvada işləyən vaxtı, yəni Azərbaycanımızın fəxri olub deyə. Yəni göz açıb özümüzü qanından şəkilini divarda görmüşük. Bəli. Və bugünkü gündə apardığı siyasətin nəticəsini görüb necə sevinməyəsən. Amma sağ olsun gözəl prezidentimizin siyasəti, başımız uca gələcək, uca da öləcəyik. Bəli. Bu həyatdan deyilə gələcəyik. Sağ olun, bir daha buradan dünyanın hər bir yerində yaşayan həm yerlilərimizi, bizi hər yerdən izləyən həm yerlilərimiz var. Çoxlu mesajlar alırıq onlardan, sosial şəbəkədə çoxlu sayda yazırlar. Eşq olsun hər birinizə. Harada olursa olaq, azərbaycanlıların ruhu da fərqlidir, ürəyi də fərqlidir və lazım olanda da, lazımlı yerlərdə də birlik olmağı da bacarırıq. Təbii ki, bu da bizi sevindirir. Bir daha xoş gəldiniz. Sağ olun. Biz öz illərimizi biraz xatırladıq. İbrahim müəllim. Son zəngin neçə il bundan qabaq olmuşdu? Mən utanmayacam ki, mən də xanım deyəm ki, yaşımı gizlədəm. Yo, niyə də, niyə utanıb? 92-ci ildə bitirmişəm. Neçə il olur 92-ci il? Hesabla 49-dan. Mənim hesabla, kitabla işim yoxdur. 31 il. Ədəl, mənə yaxındır da, elə danışdın ki. Mən nə deyirəm ki? Yəni, son zəng bilsən nə idi? Adicə səhərdən mən danışdıqlarına qulaq asırdım kamera arxasında, ev elişə girməmiş. Yəni o, indi bu sosial şəbəkə, WhatsApp, şəxsən mənim xanımım məndən 2 sinif aşağı oxuyurdu.
Aa, eyni okulda. Rus sektöründə oxuyurdum, ona bizim məktəbimizin arasında 1-2 kilometr yol var idi. O 2 kilometr dərsdən çox vaxt bir dərs tez çıxırdım. Gedirdim ki, o çıxanda nədir gözün gözünə dəyəcək dərsdən çıxanda. Amma indi də görüntünə yığırlar, dalaşırlar, doyurlar, bezirlər. O yolu gedib gəlmək, o xatirə başqa şeydir vallahi. Ona da o günün ona görə qədrini bilirsən. Hələ məktəb sevgiləri lap başqadır. Məktəb. Xurama xatırlayırsan heç məktəbdə aşiq olduğun oğlanı. Mən yeməyimi pişirim zümrüt. Elə sarı simdən bərk vurursan sən bu gün nəsə. Sən sallayını salla qonaqlara ver. Yox, dəmirdə lağlıma gidiyor, normal bir şey, normal bir haldır da. Həm də ki... Məhəmməd, hər il birini sevib Məhəmməd. Zümrüt qanım. Allah, ona görə indi subaydı da. Ona görə indi bir nəfəri tapdı ki, ailə qursun. Zümrüt xanım, özü də elə Ərəfədə biz o ki, yəni onda bu telefon yox, sözünü necə deməlisən, onun bir rəfiqəsini tapardın, kağız yazardın məktubda ki, bir şey verərdi, onu verəcəkdi, cavab gözləyirdim, bunun gözəlliyi başqaydı. Və bir də o vaxtı taxta partalar, düzdür, bugün misal üçün elə bir hal baş versə, məktəbdə müəllimlər danlayır da uşaqları, partada... Qələmlə, çox pis iş görürdük, mən tərif eləmirəm işimizi, demirəm ki, yaxşı eləmişik. Yox, biz məktəbin malına zərər vermişik. Amma o partaların üstündə bir hekayələr yazılardı xəyalə. Bir mesajlar yazılardı. Da bugünkü mesaj kimi yox heç. Filan kəs, üstəkər filan kəs. Hələ, xatirə dəftərindən. Filan hərif, üstəkər filan hərif bərabərdir sevgi. Xatirə dəftəri. Məndə var. Məndə bir dənə anketa var, xatirə dəftəri var. Saxlamışam. Saxlamışam deyəndə ki, hər dəsə rastlama çıxdı, götürüb atmışdım çamadanıma. Elə o çamadan, bu çamadan mənlə gəzir o hər yeri. Və ən maraqlı sual, deyim sizə hətta 12-ci sual. Sevdiyin insanın baş hərfi. Sənin nəyvə lazımdır, 6-7 oxuyursan, qurban ol. Sevdiyin insan nədir? Hə, biz nöqtə qoyurduq, nöqtə filan kəs. Çox safıydıq axı. Yadındadır sən, o xatirə dəftərin var. Gör, neçə il bizdən sonra bitirmişsən? Yoxdur. Heç yazmamışsınız xatirə? Onda mod döyüldü də. Yazmışam, məndə olmayıb, məndə yoxdur. Özcan Dəniz'in şəkillərini tapardıq. Mahsun Kırmızı Gül yapışdırardıq ora. Və bizdə də daha dəbdə olan, o vaxtda Ruslarının nakleykalar yapışqan şəkillər. Aygün Kazımova, Nasbəri xanım Dostəliyeva. Gözəl illər idi. Həyatda qalan da o xatirələrdir, Zümrüt bacı. İnsan xatirələrlə yaşayır. İnsan çatır, məsələn, 40-a, 50-yə, sonra geriyə baxır ki, mən nə iz qoydum, mən nəyin ədim. Yəni, söz qoşa bilmirlər, 30-a, 40-a qoşma söz yoxdur. Amma 50-dən başlayır ki, 50, hər şey bəlli. Yaş, nə? 50 hər şey bəlli, 60 daha hərəkətin zadın yavaş-yavaş batırmış. Heç razılaşmıram o sözlə. 70 ondan sonra 70. Bunlar mən deməmişəm, dədədən babadan qalma söhbətdir. Yox, dədələr də, babalar da arada səfirliyiblər. Yox, qulaq az, deyir 70, üzü sulu kənək 70, 80 o yaşa qalsan doğrudan da 80. Mən deməmişəm, bu atalardan qalmışəm, valla. Yəni, 80-dən sonra qalsan, baxmırlar da, uşaq da bezir ki, bu niyə getmir? 90-80 yox. 70-80 arası gedəndə urvatdı səni yola salıb. 90 bir gün yoxsan. 90 yaşasan da yoxsan. Yaşasan da yoxsan. Biz bu sözləri İbrahim Borçalıdan bu zəhər eşitməmiş özümüzü aparırıq. Çünki bu deyimlər o vaxt üçün deyilib. Bugünkü gündə, yəni... Düzdür, o şairin dediyi kimi, 100 yaşa arzusunu heç kim mənə deməsin. Çünki heç kim 100 yaşayıb, heç kimə möhtac olmaq istəməz bu həyatda. Nə yaşayırıqsa sağlam yaşayaq, gözəl yaşayaq. Ay, musiqilərdən də zövq alaq səhər-səhər. Çox-çox adi dolanan dünyaya, cahana, insana gələcəyə inanan tələbə, tələbə, tələbə Çox-çox adi dolanan dünyaya, cahana, insana gələcəyə inanan tələbə
terebe, terebe, terebe. Sızlar ya da düşende yüreğimin telleri. O mehriban, o aziz terebeleri. Sızlar ya da düşende yüreğimin telleri. O mehriban, o aziz terebeleri. Telebe, telebe, telebe. Telebe, telebe, telebe. Telebe, telebe, telebe. Telebe, telebe, telebe. Telebe, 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 telebe. Sızlar ya da düşende yüreğimin telleri. O mehriban, o aziz telebeleri. Sızlar ya da düşende yüreğimin telleri. O mehriban, o aziz telebeleri. Telebe, telebe, telebe. Telebe, telebe, telebe. Telebe, telebe, telebe. Telebe, telebe, telebe. Son bir daha. Hamının bir hikayesi var da o telebeli ay. Ne danışırsın? Şimdi ne şeydin sen? Bakma, yaşa veririm. Yaşa, yaşa. Yine yaş. Aslında doğrudan da hayatımızın hamımıza aitti de. Bəli, bir xanım olaraq bax, həyatımızın elə bir dövrləri var ki, elə bir o səhifələri var ki, hərdən o səhifələri çox tez-tez varaqlayırıq, amma heç fərqinə varmırıq ki, yəni hara tələsirsən, niyə dolu-dolu yaşamırsan, niyə o səhifəyə dolu-dolu bir hekayə yazmırsan? Məsələn, mən çox tələskən insanam, hər şeyə tələsirəm. Yemək yiyəndə tələsirəm, danışanda tələsirəm, çayı qaynar-qaynar içirəm, orada tələsirəm. Yəni, gedəsi yerim yoxdur, tələsəsi yerim yoxdur, amma orada tələsirəm. Mən düzəlmədim. Keçid dövrü olur, lap gənc yaşlarında, 18, 20, 30-a qədər. Adam deyir, bugün də keçsin, sabah da keçsin, nəsə yaxşı gün gələcəyini gözləyirsən. Amma o bir aldatıcı hiss insanın beynində. Hara tələsirsən, kino da bitəcək. Həyatım da bitəcək. Allahım, nə qədər pessimist. Yox, mən o hesabı gözümün qabağına gətirdim. Mən düşünmək istəmirəm o hissəni yəni. Şunu düşünməsən də düşünməlisən. İnsan sözü unutqandır. Quranda da yazılıb. Və Allah deyir, hər gündə həyatda qonaq olduğunu yada sal. Onu bilirəm. Niyə qorxursan? Çox şükür Allaha ki, onu bilirəm. Ay, sağ ol. Və hər gündə hətta arada nəyəsə əsəbləşəndə də özüm-özümü cilovluyuram. Deyirəm, ay qız. Bəli, adam bir dəfə gəlir həyata. Bir dəfə gəlir, doya-doya yaşamaq lazımdır, gözəl yaşamaq lazımdır. Təmiz yaşamaq lazımdır. Bəli. Ədalətli yaşamaq lazımdır. İnsan apardığı da ad olur, qalan da ad olur. Heç vaxt demirlər ki, bu vəzifədir, bunun obyekti var, bunun pulu var. Yox, apardığın toka ad olur. 20 yaşında olsan nələri dəyişərdin? Çox şey dəyişərdin. Bugün mövzu niyə belə getdi o üzv tərəfə, tələbələr elədi? 20 yaşında olsam, tək indi deyəcəksiniz yaşadığım bu balama görə demirəm, başqa cürə həyatımı qurardım. Bilərdim kimə yaşıq verirsəm, bunun axırı hara gedir, insanların 80% çörəyi dizin üstündədir. Bu şeylərə görə elə yaşayardın, səhv buraxmazdın. Mən çox sənətçiləri ayaq açdırmışam, bu şey aparmışam, görürüm, bunlara dəyməzmiş. O yuxsuz qaldığın gecələr, hamısını yerləşdir, bunun işi yaxşı olsun. Və nə oldu? Bağda ərik var idi, salam məlik var idi. Bağda ərik qutardı? Qutardı, ərik bir də bitəcək, xəbərləri yoxdur. Ərik yenə bitəcək. Qutardı, ay İbrahim Borçalı. Qutarmadı, daha o insanlar bilmir ki, şəhər yerində, böyükü günü bəli, biraz Rusiya, Ukrayna, müharibə, diasporalar, şəhər yerində, insanlar yerində və məlumat verən yenə İbrahim Borçalıdır. Ağac da bir mövsüm var verər, o biri mövsüm var azalar, o biri mövsüm iki qat var verər. Su gələn arxa bir də gəlir. Bəli.
Bugün səhərimiz məsəl gününə aiddir. Bugün məsəllər və dədələrimizin dediklərini yad edirik. Və sizə deyim ki, haradasa da o fikirlər, o aforizmlər cücərir. Haradasa bir baş qaldırır. Demək ki, böyüklərimiz də nəyisə biliblər ki, bizə bugünə o cümlələri yəni, deyiblər. Aynən öyle. Və doğrudan da indi düşünəndə çox va fikirləşirsən ki, kaş ki o güvənməzdim. Kaş ki filan kəsə inanmazdım. Kaş ki ondan nələrsə yaşamazdım. Kaş ki, yəni amma bu kaşkilər belə bizi böyüdür axı. Elədir. Onları görürük sonra ayılırıq. Ayılırsa... Ki, yəni bu da bizim xeyrimizədir. Yəni görməsəydi yenə həmin beyində də qalacaqdıq. Əslində də belə xəyaliyə baxıb düşünmək olar ki, sən nə görmüsən? Deyim ki, çox şey görmüşəm, amma görə-görə yəni gedirik də. Çünki hamı bir yaşdan başlayır görməyə, görə-görə gedirik. Redaktorumuz yaxşı bir cümlə dedi qulağıma, o mütləq deməliyəm. Deyir, saxlamaq rəyində deyir. 10-cu il bundan qabaq məktəbi qutaran bir qız. Yəni, nə hekayələr yaşaya bilər. Amma yaşaya bilər. Hər şey ilə ondan başlayır. Yaşaya bilər. Məktəbi bitirəndən sonra hər şey başlayır. Amma bir dövr var ki, elə bir ki, Allah Taaladan bir işarə gəlir bizə ki, sən artıq böyüməlisən. Hansısa bir hadisə bizi çox böyüdür. Bir gecənin içində elə bilirsən ki, dünən uşaq idin, bugün artıq çiyinlərində məsuliyyəti olan və hər bir hadisəyə də başqa cür yanaşmağı bacaran olğun bir insana çevrilmişsən. Yəni, hamımızın həyatında var. Mən danışsam, bugünkü gündə hekayə olar yəni. Yəni, çox böyük bir senari olar, ona görə dinmərəm. Yəni, o yaşadığın nə iləsə bağlıdır, yəni yaşına bağlı deyil. Ailədə ola bilir, ailədə ola bilir. Deyir, o, ən çox da uşaq vaxtı valideynlərdən hər hansı bir, çox şükür Allah, biz belə bir şeylər görməmişik. Amma travma alan gənclər var. Doğrudan da ailədə çox uşaq olandı. Məsələn, neçə övlad olmuşsunuz siz ailədə dedin? 12, 9 bacı, 3 qardaş. 9 bacı, 3 qardaş. Yəni, o ailədə o qədər, hay Allah, uşaqla böyümək nə hissdir? İndi anamın 91 yaşı var. Maşallah. Yəni, deyir, həmişə çox. Maşallah, Allah ömür versin. Bax, bu övladlar saxlayıb onu. Allah ona ömür versin. Qızıl Orden o zaman da bu qəhrəman ana hamısı durur da. Yəni bu doğrudan bir də deyirlər, çox anadır. Uşaq dünyaya gətirən ana sağlam olur. Allah şükür indi yenə kimi bir dənə həkimə bir dəfə bir 5-6 il qabaq onun gözünü linzə qoydurmuşam. Ayrı bir həkim aparmamış. Oradan siz qonşu uşaqlarla filan oynamışsınız heç? Yəni ehtiyac olubmu ki başqa uşaqlarla bir dodaq tərpədəsiniz? İnanırsan bizim evə qonaqlar indi yenə kimi onu danışır ki. İndi mən evin balacası olmuşam. Deyir, biz sizə gələrdik, elə ailə var ki, 2-3 uşağı var, sizdə 12. Biz deyir, sizə qonaq gələndə bilmirdik ki, burada uşaqların səsi niyə gəlmir? Niyə gəlmirdi? Çox sakit olurdular. Bəlkə də nədən idi, atam çox otaqlar tikmişdi, 12 dənə otaq, 2 mərdəvəli. Neynəsi yazıb ata? Hərəsinə bir otaq. Hərəsinə bir otaq tikdəkçi. Yəni, ümumiyyətcə, bizə qonaq gələndə qonağın yanına heç vaxt elə bir qanun var idi ki, gəlmirdi uşaqda, qonağa üzünə görünmür. Yaxşı, 3 qarda, 9 bacı necə yəni? Heç mi sizdə o söz mübahisəsi olmurdu, heç mi saç yoldu olmurdu bacılar arasında? Çox mehriban bizim bacılarımız, çox mehriban. Daca bizdə necə olub ki? Köçük bacı, soruş da, qurbanım yanındadır. Necə? Köçük bacılarla mısın? Hamısı üçün mənim bacım qızları səni boydadır. Maşallah. İbrahimin özündən bilinir ki, uşaqlığı da elə sakit keçib. Mülayimdi, mehribandı. Yox, amma çox dəcəl olmuşam. Ən son 5-i, aləmi qatan. Mən... Son 5-i də istəhli olur axı balaca. Bacılar, bacıların özü qıcağında böyüyüb. Mənə çox əzizliyiblər də. Kişi həmişə gələndə, mən həmişə nəyə deyirəm, bəlkə məni elə böyüdüm deyə gözü tox böyüdüm. O sovet vaxtı yadımıza gələr, gəlməz bilmirəm, rublin vaxtları. Yəni, bir uşağa bir manat çox idi. 20 qəpik bir limonad tulqası idi, 20 qəpiyə də peçenyanın başqası, ya bir qırmızı iki kremli. 10 qəpiyə də plambir dondurma satırdılar. Yəni, uşağa bir manat vermirdilər ki, bu çoxdur. Qəpik verərdilər və 27 uşaq idi Zümrüt bacı. 27 uşaq, 13 qız, 14 oğlan. Aman Allah. Və
Ve benim cebimde 5 gün olurdu 30 manat, 50 manat. Kişi her yükkanda pul verir. Yezinler gelen adamsızım çok. Pulu ben hara karıştıyım. Ben lezzet arardım ki teneffüslerde bizde 2 mertebeli mektepte gidip bunlara kalpasa kızarttırırdım, çay alırdım. Kızlara hamsı sarardım. Bunlara ne salandı ondan lezzet arardım ki pul karıştırdım. Yani belki ondan gözü tok böyüydü. Ama çok uşaklı evler başka olur. Biz de görmemişiz diye. Ben de kızım tek büyüyordu. Çok uşaqlı evlərdə o paylaşmaq, bölüşmək hissi. Siz neçə uşaqsınız evdə? Məndən başqa bir qardaşım var, bir bacı, bir qardaş. Bir qardaş, bir bacı. Əslində bu da ki, bugünkü gündə yəni ən ideal... Dəbdə olan ailə. Hə, ən ideal ailə bir uşaqla kifayətlənir ailələr, doğrudan da. Bir uşaqla, amma oğlan olanda məsələ deyirlər, qız da olsun, bacıya qardaş lazımdır, qardaşa bacı lazımdır, doğrudan da lazımdır, yalan nə deyim, lazımdır. Yaşamı o sevgi ilə yaşamaq üçün lazımdır. Allah kızını xoşbəxt eləsin. Sağ ol, sağ ol. İbrahim, o gözəl göyçək balanı Allah xoşbəxt eləsin. Amin. Bütün qız balaların bəxtini versin sizin. Ay, amin. Amin. Allah bütün qızları xoşbəxt eləsin. Allah bütün xanımları xoşbəxt eləsin. Allah bütün qadınları xoşbəxt eləsin. Allah bütün şagirdlərimizi, bütün məzunlarımızı, bütün tələbələri xoşbəxt eləsin. Və əziz gənclər, hamınıza arzu edirəm ki, ali məktəbin o diplomunu əlinizə alasınız. Özünüz öz ayağınızın üzərində dayanasınız. Amin. Özünüz öz çörək pulunuzu qazanmağı bacarasınız. Allah heç bir qızı, heç bir qadını heç kimin əlinə möhtac eləməsin bu həyatda. Yəni, gənclərimiz böyüyə-böyüyə bunun fərqinə daha yaxından varacaqlar. Amma indiki zəmanədə də hər bir qadına və valideynlərə üzümüzü tutub demək istəyirik ki, mütləq övladınızı oxudun, övladınıza təhsil verin. Ev qoymayın miras, nə bilim, maşın qoymayın miras, çoxlu pullar qoymayın banklarda onlara miras, amma təhsil qoyun. Çünki təhsil onsuz da bütün bunların hamısının açarıdır. Və ona özünün halal qazanmağını, işləməyini, o çörəyə çatmağını, necə deyərlər, bunu onlar üçün edin ki, onlar bunu bacarsınlar. Gecələr yenə başladı danışmağa. İbrahim Borçalı, bəlkə sizi eşidək. Getdi yenə fikrə. Romantik danışa bilmirəm də bu adamın yanında. Bana çox qəşəng sözləri var idi. Həmə, sən fikir verənsən. Ağrım yalvara, yalvara. Mən o yarın qadasını alım yalvara, yalvara. Yəni, niyə də, niyə bir adamın qadasını alasın, hələ yalvara, yalvara alasın? Cümrüt xanım, niyə mədim məlim, mən bura gələn ilindən o insanı görmüşəm, bir gəncəm, kaset çıxartmağa demişəm, niyə mədim, deyib, Borçalı, özün yazırsan mağlar. Neçənci il idi o dediyiniz hadisə? 2000-ci il. Hə, 2000-ci il. 24 il bundan öncə. Kaset çıxardanda o qədər fanat olmuşam. Vladikavkazda tələb olub, qiyabı verib, Soçidə biznes. Aaa, mən hiç bilmirdim, bax, onun fanatı olub. Ona görə bu abhava var, hə? Mən İniyamədi müəllim musiqilərindən həvəslənmişəm. Bax, ona görə o günü yoldaşım dedi, oxu. Mən də İniyamədi müəllimən bəlkə 50 şəhərdə olmuşam, 100 şəhərdə. Tədbirlər, ailə və dostluq, qızı röyənən mənim yoldaşım Zöhrə rəfiqədirlər. Yəni, mən istəmədim özünə deyəm, heç nə deməz yanım mahnısını. Zöhrə dedi, yox, zəng elə. Yemişəm, Niyamədi müəllim mahnıların papuru eləm, üçü də Niyamədi müəllim mahnısıdır. Deyir, Borçalı, sən mənim mahnılarım gözəl oxu, sən soruşma, hansını istəyən oxu. Ay Allah, ay Allah, onun da ürək gözəl. Görüşdik dünən də, elə biz görüş yapırdı. Can, Niyamədi müəllim, o insanın yoldaşı və mənə bir gənc gələndə bir var, ağzını salasan, diriyəsən, ruhdan salasan, bir də var, dedi, Borçalı, səndə bir şeylər var, yaz, çıxart, heç kimə fikir vermə, vaxt gələcək sənə müəllim deyəcəklər. Allah sana ömür versin. Çox böyük ürəyi var. Yoldaşlığı gedəndə 50 dənə sənətçilə yol getmişəm. Onun göz toxluğu, onun özünü aparmağı, davranışı, o adamla mən nümunə götürmüşəm. Hər bir hərəkətində, hər bir davranışında. Allah can sağlığı versin. Bir də nəyə dedim o günü? Bir neçə həmkarlarının verilişində. Mənim gülməyim tür son zamanlar bu trend, mrend söhbətlərinə. Trend hana bir ildən sonra... Ümumiyyətlə boşuşmaq. Yox, o trend mahnı niyə bir ildən? O sözü yazırlar insanlara alqalım. Trend mahnı niyə 5 aya yoxdur bir ildən? Yoxdur o mahnı. Mahnı bunlardır. 30 ildir yaşayır. Məmməd Bağrı Niyamədinin mahnıları.
Bunlar 30 ilə yaşayırsa insanların və hamı da bu müğənnilər papur eləyir, o mahnıları toyda oxuyurlar, insanlar onu oynayır. Trend o mahnılardır, ay mənim əzizlərim. Yadda illərlə qalırsa, mənim yoldaşım dağılır danışmaq, o belə şeylər, prosto da dözə bilmir. Saxta baxışlar artırmaq. İnstagrama gündə onu yazır ki, çoxaldaq bunu 800 eləyək, 1 milyon eləyək. Kim pul verim, ona verdiyimə başqa dərdimə verəm. Trendi bildik, bəs brend mahnılar? Brend elə bunlardır. Valla, yenə deyirəm, mən danışıram, evdə yoldaşım deyir danışma, boş şeylər. Amma danış, danış, şey danış, qadana nə bilir istəyir danış, olun. Amma ax, hələ bu qədər danışmağın qarşılığında nə olur? Heç bir şey. Heç bir şey. Heç bir şey. Yenə də o trend-trenddir, brend-brenddir. Yəni, tamaşaçı ayırt etməlidir bunu. Tamaşaçı ayırt etməlidir. Misal üçün, Xəyali xanımın da ilk oxuduğu mahnı, mahnında da deyəsən, o trend qapılarını açmaq istəyib o mahnı ilə. Valla, yəni mahnı təklif olundu. Qadın, mahnı gözələndə trendin yəni, qapısını açmaqsın. Mahnı gözəl, çünki xanəndədir. Bilirəm. Gözəl səsi var, gözəl avazı var. Xanəndələrimizin səsi hər bir janra o qədər uyğundur ki, daha çox təbii ki, mən qızlara lirikanı yaraşdırıram. Amma məsələn, ilk çıxdığım mahnı həmin o başlıqda trend yazılan musiqilərlə demək olar ki, eyni idi. Yəni, mahnı idi, təklif olundu, mən də if elədim. Heç yəni düşünmədim, trend olar, brend olar, sadəcə if elədim. Bizə Aydın Sani'ni salamlayıram buradan. Mahnı sevilsin, heç trend olmasa da bu yazının altında. Mahnı sevilsin, illərcə yazın. Valla qəlbimizin trendi olsun o mahnı. Ay, sağ ol, elədir. Dinləyəndə hiss edək, nəyisə ala bilək oradan. Misal üçün, Aydın Sani çox gözəl sözlər yazır. Və bugünə kimi məsələn görmədim ki, o trend mövzularında o nəsə cızmaqara eləsin. Məhz trendə düşmək üçün. Bu indi xəyalə bilirsiniz ki, son efirimizdə də Aydın Sani ilə bərabər qatılmışdı. Duetlər qaldığı kimi davam eləyir. Çünki bizdə var axı, indi səni efirdə tək görüb deyəcəklər ki, aha, nəsə baş verib. Aydın Sani ilə duetlər davam edir də. Davam edir. İnşallah yeni duetlər olacaq. Amma ki, yəni bugün bura tək gəlmişəmsə o demək deyil ki, yəni duetlər bitib. Və çox böyük bir sürət alıb xəyalə. Bəyək reklam arası biz onu çox azca danışdıq. Çox yaxşı, belə özünə güvənilir addımlarla musiqi yolunda gedir. Bəli. Əsas odur ki, o istək var. İstək olmalı hər bir şeyə. Yəni, o istək var. İnşallah ki, yeni-yeni mahnılar, yeni-yeni kliplər. Belə də davam edəcəm. Özündə də dəyişiklik etdi. Xarici görünüşü də dəyişdi, azmaz. Azmaz, məncə də azmaz. Çünki Xəyali onsuz da gözəl bir qız idi, xanım idi. Və bütün bunlar da əhval-ruhiyyə təsir eləyir. Bax, siz nə qədər əziyyət çəkirsinizsə, çəkin. İbrahim bəyin dediyi kimi, o trend yazısı altında olan mahnılar sizə heç də ruhdan salmasın. Heç ruhdan salmasın. Vallahi heç ruhdan yox, mənim gülməyim tutur. Mahnı yadda qalmırsa, əzizim. Mənim aha borçalı mahnısı, 24 il oxumuşam mı? İnsanlar yenə pul zakaz verib oynayır mı? Trend yerə mahnılar. Zakazı gördünüz də, yəni sifariş yox, gördünüz də. Toyda gedir sifariş eləyir mi? mənim həyatım 21 ildir. Niyə yaddan çıxmır? Mahnı qəlbdən gəlirsə, o yaddan. Yoxsa ki, yazı yazaq, trend qoyaq, gülməyi tutar mahnı yada trend yazmaq. Siz bir indiki, misal üçün, gənclərin diqqətini çəkən janrlara da bəlkə müraciət eləyəsiniz. Bir də gördünüz, alındı. İndi qulaq az. Hələ köhnə mahnımı təzəlirəm ki, gedib türk mahnısı nəyəsə təzəlir, özüm kün təzəlir, yaşatmalıyam, mahnımı mən yaşatmalıyam. İndi vaxt qalsa, 23 il qabağın mahnısını birini də təzəlirəm. O, sənin gənclik xatirəndir. Deyəcəm, ha, bunu eşitmişdim. Görəndə ki, gənc onu eşitsə, ona ləzzət eləyəcək ya, yox. Vaxt qalsa, onu ifa eləyəcək. Bax, gənclik xatirələri deyirsiniz. 2000-ci illər idi də, mən televiziyaya addımladığım illər. Çox gözəl yadımladı. Mənim kasetim təzə çıxanda zümrüdün laf beləsini tam vaxtlarıydı. 2001 ərəfələrində hətta ilk olaraq biz şov xəbərlər hazırlamağa başlamışdıq. Hələ ATV Magazinonda işığınızı görməmişdi. Elə ATV Magazin sən olanda şirin vaxtlarıydı. Elə o dövrdə də, o dövrdə də, bax İbrahim Borçalı var idi. Müsal Əliyev. Xatırlayıram, Müsal Əliyev. Müsal Əliyev. Rauf Səfalı var idi. Hə, hə, hə. Mirsalih var idi. Mirsalih, o bizdən sonra çıxdı. Bəli, bəli, ana kürümlə. Yəni, doğrudan da o dövrün, bax, trend deyir ya, o dövrdə trendə düşən mahnılar o mahnılar idi.
dillər əzbəri idi o mahnılar. Yəni belə çox bizim ifaçılarımız var idi. Çox yaxşı xatırlayıram yəni o vaxtları. Bax o mahnılar bu gün də sevilirsə, bu gün də dəyər görürsə, nə xoş sizə. Mən yenə deyirəm o 23 il mahnı təzələdim son görüş. O gün elə mən TikTok açmamışdım. Mənim adıma çox açmışdılar. Ora qoydum, baxdım 400-500 min bir həftədə adam baxdı. Eləcə mənim səhifəm də populyar səhifədir. Elə belə açmışam ki, o qədər şəkil açırlar. Yəni insana xoş gəlirsə mahnı o qəlbdə yaşayacaq. Bəli. Bir də var ki, insana ifaçının səsi də xoş gəlsin. Ay sağ ol. Avazı da xoş gəlsin. Görüntüsü də xoş gəlsin. Xəyalə şirin səsi. Onun içində xəyalə qafazadə var. Bəli, Xəbər Ətər burada başa çatır. Quruşuma təşəkkür edirəm, Quraman Əlizadə. İnşallah görüşürüz. Ay, inşallah. Həftənin bazar ertəsi, Qurban Bayramı günü çox özəl bir qonaqla səhər canlı-canlı qarşınızda olacaq. Xəyalə Qafarzadə, minnətdaram, əzizim. Sizə də təşəkkür edirəm. Və İbrahim Borçalı nifasından bitiririk. Hər kəsin günü gözəl başladı, gözəl də davam eləsin.